Taban mahmızı tabanın altında əmələ gələn tikan kimi, yəni taban şporu rus terminologiyası ilə və ya taban dikəni türk terminologiyası ilə plantar fasit xəstəliyi, tabanın altında əmələ gələn sözün əsl mənasında mahmıza bənzər bir osteofit toxumadır. Taban dikənini və ya da ki taban mahmızının əmələ gəlmə səbəbini tabanın altında axtarmaq lazım deyil, çünki tabanın altında gördüyümüz ancaq onun nəticəsidir. Səbəbləri isə topuqda, aşıq taban oynağında, diz oynağında, butçanaq oynağında, beldə iliosakral oynaqda, boyun fəqərlərində və hətta çənə oynağında belə ola bilər. Çünki çənə oynağından düşmüş bütün oynaqların hansısa problemləri uzbatından qamət pozğunluğu əmələ gələ bilər və qamət pozğunluğu əmələ gəldikdə isə tabanın altına düşən ağırlıq mərkəzi yeri dəyişir. Burada əsas səbəb plantar fasiyetin, yəni mahmızın əmələ gəlmə səbəbi ağırlığın düzgün olaraq tabanın altında yerə toxunmalı olan hissənin toxunmamasıdır. Yandakı hansısa bir kənar nöqtə yerə toxunarsa, yerli aseptik iltihab əmələ gəlir və həmin fasiyanın birləşdiyi, taban sümüyünə birləşdiyi nahiyədə plantar fasiyet və yaxud da başqa sözlə desək, osteofitlərin toplaşması şəklində bir mahmız toxuması əmələ gəlir. Taban mahmızı əmələ gələn zaman ilkin etapda xəstə səhər erkən yuxudan qalxıb ayağını yerə qoyarkən tabanında iynə batan kimi batıcı bir sancan, deməli incidən bir ağrı hiss eləyir. Bir 3-5 addımdan sonra ilkin etapda ağrılar tamamilə keçir. Sonra gün ərzində ağrı hiss eləmir. Sabah səhər erkən yenə həmin ssenari təkrar olunur. Çünki həmin mahmızın yerə toxunması anı nisbətən ağırlı olur, sonradan artıq döyənək nisbətən o ağrını öz üzərinə götürür və ağrını xəstə o qədər hiss eləmir. Lakin sonrakı etaplarda artıq gün ərzində ağrı daha da şiddətlənir. Həmin mahmız böyüdükcə, gün ərzində deməli, təzyiq artdıqca, hərəkət artıq olduqca ağrılar da şiddətlənir. Gün ərzində xəstə nə qədər çox ayaqüstə dursa, ağrılar o qədər şiddətli olur. Lakin az hərəkət zamanı ağrı keçib gedir. Dincələndə gecə ağrıları tamamilə sakitləşir və sabah yenidən hərəkət zamanı ağrılar yenidən başlanır. Bu mahmızın ağrılarını şiddətləndirən, hətta əmələ gətirilən səbəblərdən biri kimi də hündür taban ayaqqabıların geyinilməsidir. Qadınlar bəzən o xoşlayırlar çox hündür taban ayaqqabılarını geyinməyə. Bu problem həm bu xəstəlik zamanı ağrıların şiddətlənməsinə və hətta problemin əmələ gəlməsinin səbəblərdən biridir. Xəstəliyin müalicəsi iki etapdan ibarətdir. Birinci, ağrının aradan qaldırılmasına yönəldilmiş müalicə. İkinci isə problemi əmələ gətirən səbəbə qarşı yönəldilmiş müalicə. Birinci etapda xəstəni maraqlandıran əsas ağrının tez bir zamanda götürülməsidir. Bu fizioterapevtik prosedurlarla, SVT ilə, yəni zərbə dalğalı terapiya ilə və yaxud da ki, ətraf toxumalardakı ödəmə əmələ gəlibsə onun götürülməsi, fizioterapevtik üsulla götürülməsi ilə tez bir zamanda götürülə bilir. Ancaq xəstəlik çözülməsi, tamamən aradan qaldırıb sağalması problemi bəzən əmələ gətirən səbəbi aradan qaldırmadan bir müddət sonra yenidən təkrar-təkrar daha da ağır bir formada müşahidə oluna bilir. Bunun üçün ancaq osteopatik prosedurlardan istifadə etməklə prosesin hardan qaynaqlandığı, əgər çənə oynağından bağlıdırsa, oradan başlanılır. Boyun fəqərləri, döş fəqərləri, bel fəqərləri ta ardıcıllıqla qamətin düzəldilməsinə gətirib çıxaran ardıcıllıqla olan bir müalicə metodudur. Bu metodla tabanın yerə toxunmalı olan nahiyəsi bərpa olunduqda ki, qamət düzəlir. Cəmi bir gün içərisində də hətta problemin çözülməsinə gətirib çıxara bilər. Osteofit tamamilə o saat təmizlənmir. Osteofit təmizlənməsinə zərbə dalğalı terapiya ilə və yaxud başqa prosedurlarla hətta bir neçə gün mübarizə aparmalı oluruq. Ancaq xəstənin ağrısının götürülməsi, yerişin bərpa olunması, qamətin düzəldilməsi prosesi götürülən kimi bir prosedurama, iki prosedurama, yəni bu xəstəliyin neçə vaxt əmələ gəlməsindən asılıdır. Sonra xəstənin qaməti düzələn kimi tabanın yerə toxunmalı olan hissəsi öz yerinə duran kimi xəstənin ağrıları tamamilə götürülür və tam normal hərəkətlilik bərpa olur.